Yiyelim eylelim tatlı tamlı, işi görün bacarır sanlı, ham baksın heyecanlı, Xəzərdə başladı ləziz tat. Yeməyim hansıdır bilirəm, gözümü yumsam da görürəm, hislərim ağlatmır deyirəm, Xəzərdə başladı ləziz tat. Ləziz dad mətbəxində həftənin ikinci günündəyik. İştirakçılar arasında rəqabət gərgin və həyəcanlı şəkildə davam edir. Daim maraqlı və həyəcan dolu mətbəx şousu olan Ləziz dadın ikinci günündəyik. Dünən iştirakçılarımız yayla şorbası hazırladı və bu şorbadan sonra qiymətləndirməyə görə sıralanma belə oldu. Birinci pillədə Elyar bəy 16 balla, ikinci pillədə 15 balla Aybəniz xanım, üçüncü pillədə 13 balla Tofiq bəy və nəhayət sonuncu pillədə xanım iştirakçımız olan Ayda xanım 12 balla idi. İştirakçılar, bu günə necə hazırlaşmışsınız və bir sual vermək istəyirəm əlavə ki, bu ana qədər hələ də ürəyində bəlkə də peşmançılıq hissi olan var ki, ya mən necə olub ki, belə bir çətin mətbəx yarışına girişmişəm, bu qədər mənə çətinlik gəlir, mən bu qabaqda 4 günü necə bişirəcəm? Ümumiyyətlə, get-gedə çətinləşsə də artıq insan alışır həm mətbəxə, həm kollektivə, isinişir də, necə deyərlər? Örgəşirsən. Ona görə də çətin deyil mənim üçün, şəxsən çətin deyil. Amma dünən axşam çox fikirləşmişəm. Hə, o sıyıldan sonra. Çox fikirləşdim, dəhşət çox fikirləşdim. Tofiq bəy, bugünə necə hazırsınız? Bugünə çox yaxşı əhval ruhiyyə ilə gəlmişəm. Yaxşı olacaq bugün mənim üçün. İnşallah, baxarıq. Ayda xanım, siz necə hazırlaşdınız bugünə? Yaxşı. Bugün liderizm olacaq. Bugünün lideri inanırsınız ki, siz olacaqsınız. Dünənki şorbanı hazırlayarkən haradasa Tofiq bəyin şorbasını oxşatmışdınız. Bəli. Yəni, onun kimi qatı eləmişdiniz. Bəli. Bu gün deyilər, yeməyi oxşadacaqsınız, hansısa iştirakçıya ki, səhv salsınlar və sizə çox bal verilsin. Ona baxarıq hələ. Neysə, bir taktika fikirləşmişsiniz? Fikirləşmişəm, orada o mənə deyəm də, məndə qalsın. O da bir sir qalsın. Aybəniz xanım. Bugünə necə hazırlaşmışsınız? Böyük ruh yüksəkliyi ilə, böyük qüvvə ilə. Dünən birinci gün idi, biraz həyəcanlı idi, yeni mətbəx, hər şey yeni idi, yeni kollektiv. Bir qədər həyəcan var idi. Amma bugün artıq bir qədər alışma gedir. Amma maşallah dünənləri oxumağı vardı sizdə. Bilmən bu həyəcandan irəli gəlirdi, yoxsa yox? Yox, o hər zaman var. O yemək pişirərkən bərabər gedir. Ondan bir yerdə gedir. Aybəniz xanım, əgər fikir verdinizsə, ilk gün olmasına baxmayaraq, siz bizim bir iştirakçının xəttində deyiliz, haradasa. Eləmi? Doğrudan mı xətirəvə dəydim, Elyar? Elyar bəy. İlk öncə, şef, başda siz olmaqla salamlayıram iştirakçıları və ekranlarınızda bizim tamaşaçıları. Təbii ki, düzdür, biraz böyükdür. Yəni, bizim irad tutdu mənə, düzdür, mən ləngidim ilk gündə. Amma mən oyunumu oynadım. Yəni, uşaq adlandırırsam da günün qalibi oldum. Yəni, yarışmanın ilk günün qalibi oldum. Bundan yaxşı nə ola bilər? Pozitivəm, inşallah bu gündə davam etdirəcəm, bu gündə qalib olmağa çalışacağım. Məqsədim budur. Amma bilirsiniz, tənqidimin nəticəsi yaxşı oldu. Görsünüz... Anam düşərli oldu. Düşərli oldu, birinci yer günün qalibi oldu. Deməzdim tənqidə uyğun, amma mən öz işimi gördüm. Mən fikir vermədim, sadəcə işimi gördüm. Heç kəsin işinə baxmırdınız, hətta o sözü də baxmırdınız deyəndə, arada bir baxırdım, görüm necə səliqə səhmən var. Amma tam axıra qədər mən fikir verirdim sizə, keyfiniz pozğun idi. Ola bilər, soğukqanlı olmuşum. Tofiq bəy. Bəli. Finala keçmək istəmirsiniz, bir yaxşı-yaxşı bir bişirin, hazırlayın, öz yeməyinizi tapın, hansı bir taktikadan istifadə edin? Mən öz yeməyimi tapmaqla deyil ki, onsa yeməklər siz verirsiniz ki, hazırlayın. Yox, öz hazırladığınızı... Mən də burada bir dənə qəşə küftə bişirim, nə bilim, bir dənə qəşə plov bişirim, o başqa məsələ, amma dünən yayla şorbası, mən yenə də deyirəm ki, bunu bilirəm, yiyəni olmuşam, amma ki, bişirməyən heç vaxt bilməmişim necə bişirilir. Necə hazırlanmış? Bəli. Yaxşı, o qədər yemişsiniz, öz bişirdiyiniz necə? Xoşunuza gəldik ki, ahəni. Dahtlı idi, amma çox dahtlı idi, səmiyyətimi inanın, özüm bişirdiyimə görə demək, çox dahtlı idi, sadəcə olaraq qatı olmuşdu. Çox qatı olmuşdu. Çox qatı olmuşdu, elə olmamalıdır. Burada bir 10 dənə yumurta var, demək, o lazım deyil. Və Ayda xanım, siz necə? Bugün yarış barədə iddianız, birinciliyə olmaq istəyirsiniz? Bəli, əlbəttə ki, birinci olacam.
Ləziz dad. Təcrübəm ondan daha çoxdur. Gərginlik də yaşanır, hal-hazırda da yaşanır. Yox, bugün ləzzətli qiymət almayacağım, məndən strategiyam olacaq. Məndə irad tutmağı məncə düzgün bir şey deyil. Şeyh, mən razı deyiləm mənə verilən xalından. Mənim üçün önəmli deyildi, o nəmişirib. Əsr qruplaşma bəlli oldu. Burada qruplaşma yoxdur. Yəni, mənim heç kimi ehtiyacım yoxdur qruplaşma, ha? Birə bilə bildirdi. Sadəcə, layiq olduğu üçün bir verdi. İstəyirsən, laf belə sən, aşbaz sənə 100 qiyməti versin, sənə yeməyin super olsun, mən sənə öz qiymətimi qaytaracaq. Sənə qarşı rəsmi müharibəyə başlayacaq. Daha da heç xoşuma gəlmədi. Konkret oyun aparır məndən, amma ki, uduzacaq. Bugün mən günün lideri olacaq, mən bu səminliklə. Növbə gəldi həftənin ilk günündə hazırlanacaq yeməyi öyrənməyə. Bugünün yeməyi... Sarımsağlı qayğanaq. Tofiq bəy, ağzınızı büzdüz biraz. Sarımsağlı... Sarımsağ yaxşıdır, xoşuma gəlir. Amma ki, sarımsağlı qayğanaq indi burdan çıxıb gedir, başqa işlər var, cəmiyyətli, insanlarla görüşürük. Sarımsağın iyi biraz xoşa gəlməz olur deyənə. Qayğanaq bilirdi də, sarımsağlı qayğanaq bəlirdim. Şef bugünü elan eləyəndə ki, sarımsağlı qayğanaq pişirəcəksiniz, çox sevindim, çünki mən bunu bacaracam deyə. Artıq əmin idim. Ayda xanım, sarımsaqlı qayğanaq yemisiniz? Bəli. Ümumiyyətlə, qayğanağın hansı növlərini tanıyırsınız bizim milli yeməklərdən? Qayğanağın çox növünü tanıyıram. Biz kimi deyirik də, ona göy yumurta. Ən çox da göy yumurtanı mən çox sevirəm. Onun içində mənə belə sarımsaqı çox sevirəm. Türklər bilirsiniz ona nə deyir? Nə deyir? Mələməm. Biz tiktiri Azərbaycan. Mənəmə pomidorlu olur. Yumurta da. Pomidor yumurta. Yo, pomidor yumurta. Xanım sadəcə olaraq göyərti ilə. Yox, pomidorda dedi. Yumurta. Pomidor dedi, mən pomidorla. Ona görə dedim. Göyərti ilə kükü, amma içində sarımsaq çox gözəl olur. Şef günün yeməyini elan eləyəndə çox sevindim. Yəni, mən ümumiyyətlə qayğanaq ən çox sevdiyim yeməklərdən biridir. Sarımsaqlı, göyərti, başqa növlər də var onun. Sevdiyim yeməklərdən də qayğanaq. Ona görə çox sevindim. Həm də asan olduğu üçün. Başqa, Naxçıvan qayğanağı necə? Naxçıvan qayğanağı, o necə olur? Bilmirəm. Ballı qayğanaq. Onu bilmirəm. Adam bir təhər olar, ballı qayğanağı. Yox, ləzzət olur. Çirələ biraz sarımsaq qatırsa tam olur. Yox, onu da sarımsaq qatılmır. Aybəz xanım, tanıdınız deyəsən ballı qayğanağı. Hə, mən yemişəm, ləzzətli olur. Hərçənd ki, fikirləşirsən ki, yumurta ilə bal tutmayan bir şeylərdir. Amma yiyəndə çox ləzzətli tutur da. İlk dəfə mən də yəni elə düşündüm. Adıcə, əgər yemişsinizsə, soğutma yumurtadır, suda bişmiş yumurtadır, baldır, kərə yağıdır. Bunun gözəl effekti olur bilirsə. Çox ləzzətli olur. Onu yeyirəm. Çox ləzzətli. Yemək elan olanda gördüm, çox sadə yeməkdir. Rahat yanaşdım heç nə, adi yanaşdım ki, çox rahat, adi bir yeməkdir. Çətin olmayan bir yeməkdir. Şəxsən, mən hər səhər ondan yeməsəm, bütün gün ərzində elə biləyəm. Gəncə zonasında balla qaymaq yeyirlər. Balla qaymaq yeyirlər. Qaymaqla çox bal çox gözəl olur. Mən də ilk gündən fikir verirəm ki, bu enerji sizdə nədəndir, şef? Demək ki, bu insanlar gəlir. Elyar bəy, siz necə qayğanağın növləri barədə? Ümumiyyətlə, bugünkü qayğanaq barədə? Bugünkü qayğanaq barədə deyə bilərəm ki, bişirməmişəm və yeməmişəm. Ballı qayğanaq yemişəm açıq, amma bunu ilk dəfədir görürəm. Yəqin ki, ilk dəfə olduğuna görə yenə də ötəsindən gələrəm. İlk dəfə olduğuna görə? Şef günü yeməyini elan eləyəndə həyəcanlıydım. Gözləyirdim ki, əsas məqam necə olacaq? Çox həyəcanlıydım. Əncir var nəsindən qayğanaq yemişəm. Əncir var nəsindən? Çox super olur. Çox gözəl olur o da. Dadlı olur, bir de tut. Tut var nəsindən. Ümumiyyətlə, insan az olanda nə olsa yiyir. Hamısı elə bilsə ki, ləzzətlidir. O dadlı olur, çox gözəl olur. Amma əslində düzdür, ac olarkən çox yiyir. Amma ac olarkən də belə yemək elə lazımdır ki, yemək su kimi içilsin. Milli mətbəximizin ləzzət təamlarına olan sarımsaqlı qayğanağın hazırlanması üçün lazım olan ərzaqlar bunlardır. Bugünün yeməyini hazırlamaq üçün sizə lazım olan ərzaqları, ingredientləri elan edirəm. Vərəqinizi və qələminizi götürüb dediklərimi yazın. 3 ədəd yumurta, 1 çay qaşığı qaymaq, göy sarımsaq, haradasa 20 qram qədərində, yarım ədəd pomidorun yalnız ləti və bir xörək qaşığı duruyaq.
Şefimiz indi də sarımsaqlı qayğanağın hazırlanma qaydasını izah eləyəcək. Yeməyin hazırlanması çox asan. Yumurtanı qaymaqla birlikdə əvvəl yaxşı-yaxşı qarışdırırsınız. İçində düyün qalmamaq şərti ilə. Və xırda-xırda doğranmış göy sarımsaq və qabığı belə soyulmuş pomidor, yəni pomidorun qabığını da soyursunuz, içərisində çıxardırsınız, yalnız lət hissəsini xırda-xırda doğrayırsınız, birlikdə yumurta ilə qarışdırırsınız. Yaxşı qarışdırılmış məhlulu isti yağın içində töküb tavanın ağzını bağlayırsınız. Bu yeməyi hazırlamaq üçün sizə verəcəyim vaxt 20 dəqiqədir və vaxt getdi start. Günün yeməyi və hazırlanma qaydası məlum olduqdan sonra iştirakçılar önlük və papaqlarını geyərək işə başlayırlar. Aybəniz xanım, pomidorları soymuşsunuz. Xırda doğruyuram. Tofiq bəy, bəli. Qaymaq hazır. Tava da az potda istidə qalır. Ki o biraz on yumuşamsın, içinin nəmli çəkilsin. Buyuruq bura. Tofi bəy. Bəli. Ərzaqları yumaq fikriniz yoxdur? Mən o ərzaqları bu tavanı yudum. Təbii ki yuyacağam, təbii. Bıçaqları yoxdurum. O bıçaqla doğramaq istəyirsiniz, tofi bəy. Məsləhət hansıdır onunla? Demək, Tofiq bəy bizim tost çörəyi üçün olan və yaxud pendir üçün olan bıçağımızdan pomidorla doğramaq istəyir. Səviyyəli olsun da. Biz mişəl bıçağı deyirik. Amma onunla yox, təbii ki, bu bıçağı əgər əlinizdə çox yətirsə, bununla doğrasanız lap yaxşı. Doğraya bilsəniz. Çox balaca deyə. Maşallah, bu qədər bıçağ dəstiniz var burada. Bu çox balacadır amma, ebi yox nəsə. Buyurun. Tofiq bugün həm toz bıçağı ilə pomidor doğruyurdu. Yəni, kişi xeyladı, ola bilər ki, aradasa bilməsin. Düzgün başa düşmək olar, məyəli gəlir. Tofiq toz bıçağı ilə pomidoru doğruyurdu. Doğrudan da biraz gülünçdü. İndi ona bir işarə olsun deyə demirəm. Özü qeyd edir ki, mən də məsələn İstanbulda yaşanmışam, belə pişirmişəm. Amma bu onun qeyri-təcrübəsizliyi idi. Ki, toz bıçağından pomidor doğruyur. Tofiqdə olur da, elə yerlərin səhv salır, bir də görsən onu süzgəcdən keçirdir, düyünü ələkdən keçirdir. Onda elə səhvlər olur. O bıçaq baxımından məndə həmişə problem olur. Həmişə, nə bilim, bıçaqlardan əsas odur ki, doğramaq olsun. Bıçaq əlimə nə keçdi, ondan deyirəm. Elyar bəy pomidoru doğrayır. Amma ki... Xırda-xırda. Yox, artıq xırdalayır. Hələ bildim, elə onu böyülə saxlamaq istəyir. İndi görək. Yavaş-yavaş. Mən ümid edirəm bu reseptin, yəni bu yeməyin üzərindən, öhdəliyindən gələcəm. Çünki çox asan gəlir mənə. Çox asan gəlir. Əslində, çox asan yeməkdir. Dünənki yeməyə baxanda çox asan. Və zövq verici bir yemək. Ən əsasısı. İşinməyə də zövq verir, bəli-bəli. Elyar bəy, digər iştirakçıların işlərinə baxırsınız? Yox, hələ ki, yox. Vaxtım yoxdur çünki ona görə öz işlərini görməliyəm. Ayda xanım. Ayda xanım, bunu yumamışsınız. Yox, yadımdan. Bunu yuyun və yenidən doğrayın. Təbii ki, yuyulmuş tərəvəzdən mütləq istifadə etmək lazımdır. Ayda xanım, o sabah bilinir ki, evdə çox yemək hazırlanmışsınız. Yox, çox hazırlanmışsınız. Hazır, həmişə hazır yeməklərlə. Təbii ki, bu sizin işlə də əlaqədərdir ki, sənətlə bağlı olaraq. Demək olar ki, evdə çox olmuram. Ona görə də çox yemək hazırlamamı. İştirakçılar, biraz əlinizi tezləşdirin. Biraz tez-tez, vaxtınız çünki çox azalır. Ayda xanım. Aycan. Yorulmayasınız. Çox sağ olun. Nə hazırlayırsınız? Mən qayğanaqlı
Sarımsaqlı qayğanaq. Sarımsaqlarınız necədir? Super. Bəs qayğanaqla? Qayğanaqla da əla. Ayda xanım, dünən yeməyinizi tanıya bilmədiniz. Xeyr, tanıya bilmədim, təəssüf. Bəs bugün necə olacaq? Bugün tanıyacağım. Kimi özünüzə rəqib görürsüz? Mən Aybəniz xanımı. Niyə mən Aybəniz xanımı? Ona görə ki, həm xanımda, həm də ki, gözəl əl qabiliyyəti var onun üçün. Tofiq bəy. Bəli. Dünən sizin yayla şorbanız bəyənilmədi. Bugün inanıram ki, bəyənəcəklər. Çünki bu yemək ən çox hazırladığım yeməkdir. Necə, yəni, sırf sərimsaqlı deyil. Tələbə olduğum zaman, tək yaşadığım müddətdə istifadə eləmişəm. Dünən siz rəqiblərinizin yeməklərini ləzzətinə görə qiymətləndirdiniz. Yox, bugün ləzzətli qiymət almayacaq məndən, strategiyam olacaq yəqin ki. Amma bilmək olmaz, amma necə deyim, əgər yemək yaxşıdırsa, haqsızlıq elib ona sıfır vermərəm və ya bir vermərəm. Ən azından öz qiymətini alar. Məncə İlyarla Tofiq arasında ədavət var. Gərginlik də yaşanır, hal-hazırda da yaşanır. Yəni ikisi də fərqli düşünürlər. Bugün kim özünüzə rəqib görürsüz? Bugün hamını rəqib görürəm, çünki elə bir yemək növüdür ki, artıq burada zövq öz sözünü deyəcək. Yəni zövq öz sözünü deyəcək, hazırlanması da rahatdır. Kim necə hazırlayacaq və nə zövqdə hazırlayacaq, dadı necə olacaq? Bax, bunlardan çox şey asılıdır. Aybəniz xanım. Buyurun. Bərəkətli olsun. Çox sağ olun. Ayda xanım sizi özünə rəqib görür. Rəqib görür. Ona görə ki, hər halda təcrübəm ondan daha çoxdur. Sonra o iş adamıdır, az pişirir, mətbəxdə az olur. Mən isə daha çox oluram. Ona görə haqlıdır belə düşünməkdə. Aybəniz xanım, maşallah, yaman cəlsiz bugün. Məncə yaxşı, artıq mən bitirmişəm. Artıq məndə hazırdır. Elyar bəy. Bəli. Vəziyyət necədir? Demə ola ki, hazırlamışam. Artıq təmizlik işlərini görürəm. Bilirsiniz də, şefimiz təmizliyə diqqət eləyir. Bəs ona görə məndə onu nəzərə alaraq istəyirəm ki, qoy işimi tamamlayım. Buraları da təmizləyim ki, qoy şef də baxsın, buna da qiymət versin. Kimi özünüzə rəqib görürsünüz? Valla, əslində burada hamı mənə rəqibdir. Çünki burada mübarizə gedir, qızıq mübarizə gedir. Gün getdikcə, irəlilədikcə artıq mübarizələr daha da çətinləşir. Ona görə çox çətindir. Yəni, rəqibdir. Üçü də mənə rəqibdir. Tofiq bəy dünən sizi qeyri-obyektivlikdə ittiham etdi. Əslində, Tofiq bəyin özündən, yəni özü özünə yəni verdiyi qiymət 5 bal oldu. Amma əslində o 5 ballıq deyildi. Və mən də ona uyğun olaraq hər kəs ona 1 bal verdi. Mən də həmin o yeməyi bəyənmədim. Onun üçün də ona 2 bal verdim. Və Tofiq bəyin məndə ira tutmağı məncə düzgün bir şey deyil. Mən öz subyektiv fikrimi deyirəm. Və bu qayğanağın ən həssas nöqtəsi. Qayğanağın içinə qaymaq vurduğumuzdan onu bir balaca dolu, yəni bir balaca çox olan bir yağda qızartmaq lazımdır. Nəyə görə qaymaq yağ az olarkən qaymaq orada yanma ehtimalı verə bilər və yandığı halda yumurtanın özünün dadında bir balaca dəyişik əmələ gətirə bilər. Və pomidordan çox az istifadə edin və çalışın ki, pomidorun içi qətiyyən olub düşməsin. Çünki yumurta ilə birlikdə sulu vəziyyətə alındığından orada hətta qaymaq da olduğuna görə yumurta gec bişə bilər və onun biraz pişməsi və dadında dəyişikliyi daha çox ola bilər. Sizə bir balaca ürəyinizi açan olmaz. Və bu yeməyi hazırladınız və son 10 saniyə ondan geriyə birlikdə sayırıq. 10, 10 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Vaxt tamamdır. İştirakçılar günün yeməyini hazırlayıb başa çatdırdı. Yeməklərin dadına baxmağın zamanıdır. Aybəniz xanım, yeməyiniz necə alınıb? Çox gözəl alınıb. La pizzaya oxşuyur. Ətri uzaqdan adamı vurur, adamın iştahını gətirir. Baxın, çox gözəldir. Adam olab yeməyə gəlir. Belə laf gözəldir. Çox gözəl görünüşü də var, estetik cəhətdən çox gözəldir. Qırmızı, yaşıl, gözəl rəngarəng bir rəngi var üstündə. Elyar bəy, bəs sizin yeməyiniz necə alınıb? Allah, çox asan. Heç bir çətinlik çəkmədim, yaxşıca qızartdım, ən sevdiyim bir yemək kimi xoşuma gəldi artıq. Mən çox güman ki, evdə də bundan pişirəcəm və sizə də nümunə olaraq göstərim, baxın.
Bu mənim bu günə hazırladığım, verişimizin ikinci günündə hazırladığım yeməkdir. Baxın, siz də nuş edin. Aidə xanım, yeməyinizdən məmnunsuz? Yeməyim əla alınıbdı. Çox gözəl bir yemək idi bugünkü yemək. İndi görəcək ki, necə alınıbdı. Baxarıq, bilərik, qiymət verərik. Buyurun, nuş olsun. Tofiq bəy, hazırladığınız sarımsaqlı qayğanaq ürəyinizcə oldu? Bəli, yeməyim hazırdır. Super, yüksək səviyyədə. Və bunu belə edirsən. Bir part. Kəsirlər tökülsün. Sonra buradan bir dənəsini götürüb. Qoyuruq. Bura. Çox əla alınıb, yanına biraz limon, biraz da quru qarğıdalı dənəsi qoysaq, daha maraqlı olar. Bugün bişirdiyim yemək çox əla alındı. İnanıram ki, şefin də xoşuna gələcək. Dünənkinə baxmayaraq özümə çox güvənirəm. Əminəm ki, bugünün lideri mən özüm olacağım. Zövqümə və bişirdiyim yeməyə əminəm. Bugünün qalibi elə mən olacağım. Bugünkü yeməyin ötəsindən çox asanlıqla gəldim, çox gözəl çıxdı. Əminəm, bugünün lideri mən olacağım. Şef, mən razı deyiləm mənə verilən xalından. Mənim üçün önəmli deyildi, onu əmişirib. Əsr qruplaşma bəlli oldu. Burada qruplaşma yoxdur. Yəni, mənim etkimə ehtiyacım yoxdur qruplaşma, va? Birə bilə bildirdi. Sadəcə, layiq olduğu üçün bir verdim. İstəyirsən, laf beləsən, aşbaz sənə 100 qiyməti versin, sənə yeməyin super olsun, mən sənə öz qiymətimi qaytaracaq. Sənə qarşı rəsmi müharibəyə başlayacaq. Dadı heç xoşuma gəlmədi. Konkret oyun aparır məndən, amma ki, uduzacaq. Bugün mən günün lideri olacaq, mən bu səminliklə deyəcəm. İştirakçılarımız bugün ən asan yeməklərdən olan sarımsaqlı qayğına hazırladılar. Və digər günə, yəni dünənki günə nisbətən bu günləri çox gözəl iş gördülər və yeməklərinin dördündə də hazır oldu. Düzgün vaxta uyğun olaraq, hətta mənim verdiyim vaxt onlara çox belə oldu. Və görək, birazdan yeməklərin dadına baxacaq, görək kimin yeməyi daha yaxşı, daha dadlı çıxıb. Tofiq bəy, bəli, buyurun. Yeməyiniz necə çıxdı bugün? Mənim yeməyim çox dəhşətli dərəcədə super çıxdı. Dəhşətli dərəcədə yoxsa gözəl? Dəhşətli dərəcədə gözəl və qəşəyin çıxdı. Dəhşətli dərəcədə gözəl səviyyəli qəşəyin çıxdı. Yəni, necə başa qalın? Aydındır, Tofiq bəy. Aydə xanım, sizin yeməyiniz necə çıxdı? Əla. Mən istəyən kimi. Siz istəyən kimi? Məli. Bəs mən istəyən kimi? Onu da siz qərar verəcəksiniz. Onu da mən baxarım. Əliyar bəy, bugün sizin üçün necə keçdi? Bu gün mənim üçün çox asan keçdi və bişirdiyimə əminəm. Əminəm ki, dadlıdır. Əsas rəyi siz verəcəksiniz, təbii ki, şef olaraq. Əminəm ki, yaxşı xal verərsiniz, bəyənərsiniz. Aybəniz xanım, sizin üçün bu gün necə keçdi? Çox rahat keçdi, yaxşı keçdi. Güman edirəm, yeməyim də ləzzətlidir. Estetik görünüşü də çox gözəldir. Güman edirəm, onu da nəzərə alacaqsınız. Təbii ki, mənim üçün həm birinci növbədə görünüşdür. Və əminəm ki, bəyənəcəksiniz. Və Ləziz Dadın ikinci günündə Masar Xazına ilk dəvət etmək istədiyim iştirakçı Tofiq bəydir. Masar Xazına keçən ilk iştirakçımız Tofiq bəydir. Tofiq bəy, bugünün ilk Masar Xazına əyləşən iştirakçısı sizsiz. Sizin üçün həyəcanlı olan yer mətbəxtdir yoxsa bura? Mətbəxtdə bir o qədər adam həyəcanlanmır, baş qarışır adamın özü üçünə. Bura gələndə istəyirsən həm etibarlı olasan, öz yeməyi tapasan, düzgün qiymət versən də digərlərin yandırmayasan, onlara da obyektiv qiymət verəsən. Ona görə həyəcanlı məqamlar burada başlayır. Bugün çox oxşar olacaq, dəhşət oxşar olacaq bir-birinə, çünki eyni yeməklərdir. Dünən qeyd etmişdiniz ki, mən artıq bildim ki, mənə qiyməti verməliyəm. Təbii, yəni o mənim... Bugünkü günüm mənim kəşfiyyat günü kimi oldu? Kə
Gəlin onu sonra danışaq, çünki birinci iştirakçı mənəm. Dadmaq istəyirsiniz. Dəyişə bilər. Tofiq bəyin gözləri bağlansın. Tofiq bəy ilk növbədə Aybəniz xanımın əlinin ləzzətini qiymətləndirəcək. Necədir Tofiq bəy? Normal, biraz yanıq dadı gəlir. Məncə ötüb vaxtından. Kimin yemək olduğunu düşünürsünüz? Ya Elyar bəyindir, ya Aybəniz xanımın yeməkdir. Sizin necə ola bilər? Xeyr, mən deyil. Öz yeməyimin dadını bilirəm. Və Tofiq bəy, sizin bu yeməyə verəcəyiniz qiymət? Mənim bu yeməyə verəcəyim qiymət... bir baldır. Aybəniz xanımın yeməyi heç xoşuma gəlmədi, həm də ki, bir vermək niyyətindir. Mən dünən dedim axı ki, bugün mən başqa oyun oynayacağım. Tofiq bəy indi də Elyar bəyin yeməyinin dadına baxacaq. Aydan yeməyini oxşur. Çox şiddir. Sərimsaq hiss olunmur, dalı da çıxmayıb. Vaxtından əvvəl götürülüb, hiss olunur ki, çiğdir. Mənim bu yeməyə verəcəyim qiymət 2 baldır. Tofiq bəyin mənə 2 verməyinə mən razı deyildim. Çünki mənim yeməyim həqiqətən bişmişdir. Amma orada qeyd etdi ki, bu yemək çiğdir. Elyarın yeməyini 2 ona görə verdim ki, mənim üçün önəmli deyildi o nəmişirib. 2 verdim ki, dünən o mənə 2 vermişdi. O da bugün azaltdı, mənim qiymətimi 1 verdi. Sabah inşallah mən ona 0 verəcəm. Tofiq bəyin qiymətləndirəcəyi növbəti yemək öz yemək olacaq. Mənim öz yeməyimdir. Öz yeməyimdir, çox dadlı alınıb. Bəlkə də ziyanlıram. İstəyirsiniz, bir də baxın tabi. Olar. Qaranlıq qaldı. Öz yeməyimdir. Mənim bu yeməyə verəcəyim qiymət 5 baldır. Mən bugün öz yeməyimi tanıdım, çünki yeməyə əlavələr vurmuşdum. Həm də ki, öz yeməyimi bu sahədə çox qəşəy tanıyıram. Tofiq bəy ən son Ayda xanımın əlinin duzunu dəyərləndirəcək. Bu da daha çox mənim yeməyim oxşuyur. Deyəsən, səhv etmişsiniz, Tofiq bəy? Məncə. Bu yeməyə verəcəyiniz qiymət? Mənim bu yeməyə verəcəyim qiymət 5 baldır. Tofiq mənə 5 verdi, o bildiyi üçün ki, onun yeməyinə mən yeməyimi oxşuyurdu, ona görə də 5 verdi. Tofiq bəyin gözləri açılsın. Tofiq bəy, buyurun, yerinizə eləşin və verdiyiniz qiymətlərlə tanış olun. Deyəsən, üzvünü tapmışdım. Öz yeməyinizi səhv saldınız. Səhv saldım, çox bənzər idi dadları bir-birinə, həddindən artıq. Hansı yemək idi sizinki? Birinci dedi, yox, ikinci dedi. İkinci idi sizin yeməyiniz. Ayda xanım, siz bugün də Tofiq bəyə baxıb pişirmişsiniz? Yox, inanmırsınız, heç baxmamışam. Özdə, Tofiq biraz yeməyə tamam başqadır, mənim yeməyim başqa cürdür. Mən başqa, yəni orada ədvalar və onlardan istifadə edəmişəm. Mən özüm də belə çalışdım ki, necə oxşaya bilər. Şeyh, mən razı deyiləm mənə verilən xalından. Çünki qeyd etdi ki, Tofiq yemək
tam bişirmeyib. Amma əksinə o yeməyi tam bişirmişdim. Yəni iki tərəfi bişirmişdim. Və bu mənə gözüm bağlıdır. Mən bu xala yəni xalla razı deyiləm. Etirazını bildirməyinlə Elyara mən 2 verəndə o niyə etirazını bildirməlidi ki, o düzgün eləmir etiraz bildirir. Çünki mən dünən ona demişdim ki, sənin öz qiymətini qaytaracağam özünə. İstəyirsən lap belə sən aşpaz sənə 100 qiyməti versin, sənin yeməyin super olsun. Mən sənin öz qiymətini qaytaracağam. Buyurun Elyar bəy, növbə sizdədir. Masa arxasına keçən ikinci iştirakçımız Elyar bəydir. Elyar bəyin gözləri bağlansın. Elyar bəy ilk növbədə öz yeməyindən dadacaq. Necədir Elyar bəy? Normaldır. Düşünürəm ki, hər şey yerindədir bunda. Kimin hazırladığını düşünürsünüz? Düşünürəm ki, bu öz yeməyimdir. Əminsiniz Elyar bəy? Hə. Və bu yeməyi verəcəyiniz qiymət? Mənim bu yeməyi verəcəyim qiymət 3. Öz yeməyimi tanımadım və 3 verdim. Tanımadım, düzdür. Amma tanısaydım da mən ona 5 verməzdim. Yəni öz yeməyimə 5 verməzdim. Bu gün mən 5 verməyəcəydim. Elyar bəy bu dəfə Aybənz xanımın yeməyinin dadına baxacaq. Biraz şit kimidir. Mənim bu yeməyə verəcəyim qiymət 2. Elyar mənə 2 qiymət verdi. Bu da onu göstərir ki, burada qruplaşma yoxdur. Elyar bəy indi də Tofiq bəyin hazırladığı yeməyin dadına baxıb qiymətləndirəcək. Bu yeməyi necədir, Elyar bəy? Çox istiyotludur. İstiyotludur? Bəli, istiyotludur. Duzu çoxdur. Ağız dadım uyğun deyil. Və kimin hazırladığını düşünürsünüz? Ayda xanım da ola bilər. Tofiq bəy də ola bilər. Və düşünürəm ki, bu Tofiq bəyindir. Yəni, Tofiq bəyin hazırladığı bir yeməkdir. Mənim bu yeməyi verəcəyim qiymət 1. Tofiqə 1 verdim. Prinsip deyil. Sadəcə layiq olduğu üçün 1 verdim. Elyar bəyin ən son dadıb qiymətləndirəcəyi yemək Ayda xanımın hazırladığı sarımsaqlı qayğanaqdır. Dadlıdır. Çox dadlıdır, xoşuma gəldi. Ağız dadına çox uyğundur, hər şey normaldır. Amma düşünmürəm mən bişirmişəm. Aybəniz xan da ola bilər, mən də ola bilərəm. Onun üçün dəqiq deyə bilmərəm. Amma mənim bu yeməyə verəcəyim qiymət 3. Elyar da tam seçə bilmədi, amma həqiqətən də Elyar özü də bunu etiraf elədi ki, mənim yeməyim çox dadlı idi. Elyar bəyin gözləri açılsın. Buyurun, yerinizə əyləşin və verdiyiniz qiymətlərlə tanış olun. Elyar bəy, öz yeməyinizi tapa bilmədiniz. Amma təxmin eləmişdim. Hələ də axtarır. Təxmin eləmişdiniz? Təxmin eləmişdim haradasa. Amma düşünürdüm, Aybəniz xanımdan eyni ola bilər.
Mən başa düşə bilmədim. Bir dənə şey ki, sən yedin mənim yeməyimi, deyirsən çox dadlı, ləzzətlidir. Çox xoşma gəl, amma 3 bal versin. Niyə? Ona görə ki, biz siz, mən obyektiv qiymət verdim. 5 bal əslində məncə düzgün deyil. Nəyə görə? Çünki bu dəqiqə yarışmanın elə bir həddidir ki, yəni elə 5 balı mən xərcləyə bilmərəm. Normal olduğuna görə mən 3 bal verdim. Özümə də verdim 5 bal. Özümə də verdim 3 bal. Ayda xanım mənə. Ha, yox. Niyə ki, niyə ki? Tapa bilmədi, bəli, axırda. Tam dəqiqləşdirə bilmədim, həm də ki, tam da yaxşı deyildi deyənə, yəni özüm dadına baxdım, özüm tam yaxşı bilmədim, normal bildiyim üçün 3 bal verdim. Mən 1 verib mənə qiymət, 1 verdiyinə görə də mən bundan sonra 0 verəcəm sənə. Sənə qarşı rəsmi müharibəyə başlayıram. Əgər sən obyektiv olaraq başlamısansa da, obyektiv olaraq da qiyməti axıra qədər verməlisən. Sən vermədin, mən sənə 3 verənə, sən mənə 2 verdin. Mən obyektiv başlamadım, mən normal başladım. Mən normal başladım. Yaxşı da belə deyə də. Özüm mənə 5 vermədim, 3 verdim. Mən sənə 3 verəndə sən mənə 2 verdin, sonra mən 2-vi qaytardım, sən mənə 1 verdin. Demək, burada... Hər dəfə sən saldın qiymət aşağı. Demək, sənin oyunun obyektiv deyil. Mənim oyunum obyektiv olmasa, sən niyə 3 verirdin əvvəlki gün, dünənki gün? Sən orada oturanda obyektiv olaraq dedin, mən qiymət verəcəm. O mənə 1 verdi, ona görə mübahisə düşdü ki, axı 1-ə layiq deyildi mənim yeməyim. Sən günü-gündən intriqaya keçirsən, xalımı azaldırsan. Mən sənə 3 verəndə, sən mənə 2 versən. Mən sənə 2 verəndə öz xalımı qaytarım, sən mənə 1 versən. Ona görə əsəblərim tarama çəkildi. Sumsam 2 verərdi, razı olardım. Amma 1 verməyinə layiq deyildi. Konkret oyun aparır məndən, amma ki, uduzacaq. Əslində, Elyarın bu qiymətləndirməyi onu göstərir ki, burada heç bir qruplaşma da yoxdur. Mən qruplaşma olsaydı, özümə də 2 bal veribdir. Düzdür, iddia edirlər ki, görəm mən Aybəniz xanımdan qruplaşıram. Yox, əsla, elə bir şey yoxdur. Aybəniz xanım, buyurun masa arxasına. Masa arxasına keçən növbəti iştirakçı Aybəniz xanımdır. Aybəniz xanımın gözləri bağlansın. Aybəniz xanım ilk növbədə Tofiq bəyin əlinin ləzzətini qiymətləndirəcək. Salfit. Aybəniz xanım yanınızdadır. Bu yeməyin duzu biraz çoxdur. Ümumən pis deyil, amma biraz duzludur. Hiss olunur duzu. Kimin hazırladığını düşünürsünüz? Dəqiq deyə, deməyə biraz çətinlik çəkirəm. Kimin hazırladığı? Sizin öz yeməyiniz ola bilər. Mən adətən duzu çox töhmürəm yeməyə. Elə çox duzlu eləmirəm yeməyi. Və bu yeməyə verəcəyiniz qiymət? Bu yeməyə verəcəyim qiymət 2-dir. Aybəniz xanım mənə 2 verdi, çünki Aybəniz xanımın ümumiyyətlə oyundan xəbəri yoxdur. Mən onun yaşına, praktikasına nəzər alıb daha dadlı bir şeylər hazırlayacağım. Əksinə heç bir şey alınmır. Ona görə 2 verdim. Tofiqin yeməyinə 2 verdim. Bəli, sarımsağı və duzu çox olduğuna görə. Aybəniz xanım bu dəfə öz əlinin duzunu qiymətləndirəcək. Bu yeməyin dadı duzu yerindədir. Ümumən belə ortadır. Kimin hazırladığını düşünürsünüz? Güman edirəm bu Ayda xanımın pişirdiyi yemək olar. Və bu yeməyə verəcəyiniz qiymət? Bu yeməyə verəcəyim qiymət 3-dür. Adətən yemək pişirəndə onun dadına, duzuna baxırsan, pişirə-pişirə onu dadırsan, bilirsən ki, nəyə əskikdir, nəyə artıqdır. Amma bu işin çətinliyi ondadır ki, pişirən vaxt icazə verilmir onun dadına baxmağa ki, nə necədir, hansı dərəcədədir. Bax, bir çətinlik orada yaranır. Ona görə adam bəzən bilmir ki, nəyi hansı dərəcədə tökür. Aybəniz xanımın dadına baxacağı növbəti yemək Ayda xanımın hazırladığı sarımsaqlı qayğanaqdır. Bu yeməyi heç bəyənmədim. Məsələn, ağız dadıma uyğun deyildi.
öz yeməyiniz ola bilər Aybənə xanım? Güman eləmirəm. Güman eləmirəm. Və bu yeməyə verəcəyiniz qiymət? Bu yeməyə verəcəyim qiymət birdir. Aybənə xanım mənə bildirdi. Birə bilə bildirdi. O da necə oldu? Tofiqin yeməyinə mən yeməyimi dəyişik saldı. Tofiqlə onların arasında rəqabət olduğu üçün biraz mən yeməyimi səhv saldı, ona görə bir verdi. Yəni, Ayda xanıma bir verdim, ona görə ki, pişirdik xoşuma gəlmədi. Yəni, mən heç bilmədim ki, o Ayda xanımın yeməkdir. Aybəniz xanım ən son Elyar bəyin yeməyinin dadına baxıb qiymətləndirəcək. Bu yemək yediyim yeməklərin içində ən ləzzətlisi idi, ən dadlısı idi. Və bu yeməyə olan qiymət nədir? Və bu yeməyə verdiyim qiymət, verəcəyim qiymət 4-dür. Aybəniz xanım mənə 4 verdi. Yəqin ki, yeməyin dadı onun xoşuna gəldiyi üçün. Mənə 4 verdim. Elyara 4 verdim, ona görə ki, onun xoşuma gəldi onun pişirdiyi. Ləziz Dad! Ləziz Dadın baş sponsoru Türkiyənin bir nömrəli məşət texnikası markası olan Arçelikdir. Hal-hazırda Arçelikdən şok kampaniya, 6 kiloqramlıq 1000 devrəli LCD monitorlu baltaryan maşınlar cəmi 366 manata və 24 aylıq kreditlə əldə edə bilərsiniz. Arçelikin qaynar xət nömrəsi olan Ulduz 3344 və rəsmi saytı olan www.arçelik.az saytına daxil olub, istədiyiniz suallara cavab tapa bilərsiniz. Digər baş sponsorumuz olan Türkiyədə istehsal olunmuş qidam yağları. Qidam yağlarının iki çeşiddən ibarət qarğıdalı və günəbaxan yağlarından alıb, yeməklərinizdə istifadə edə bilərsiniz. Hətta şorbalarda, qızartmalarda istifadə edib, gözəl effekt əldə edə bilərsiniz. Və digər sponsorumuz olan Macaristandan gətizdirilmiş seçmə yaşlı noxudları. Adından da məlum olduğu kimi noxudlar seçilmiş noxudlardır və bu noxudlar salatlarda, qarnirlərdə, qəlyanaltlarda belə hazırlanarkən əzilmir, gözəl effekt verir və yeməyin dadını daha da yaxşılaşdırır, ləziz dad edir. Ləziz dad! Ləziz dad! Aybəniz xanımın gözləri açılsın. Buyurun Aybəniz xanım. Həyat varmış. Əyləşin yerinizə və verdiyiniz qiymətlərlə tanış olun. Mən elə bilirdim ki, axırıncısı Elyardır. Tofiq bəy, mən elə bilirdim ki, axırıncısı Elyardır. Qruplaşmanın... Yox, ləzzətli olduğuna görə. Mən elə bilirdim, ölərəm sənsiz. Mən sənsiz ölmədim, məni bağışla. Mən elə bilər. Sadəcə bilirdiniz yeməklərini. Yox, qətiyyən. Gəlin açıq danışaq da, siz bilirdiniz. Və ona görə də belə, yox. Qırın bilir. Elyar özü boynuna alır ki, öz yeməyi necədir, necə ləzzətli olur. Yox, ləzzətli idi Elyarın yeməyi. Ağız dadına çox fərqiyası olur. Hər kəsin münasibəti bir başqadır. Mən xoşuma gələn ola bilər, onun xoşuna gələn. Elyar tapmayıb öz yeməyin, qardaş. Axıra qədər. Düzgün, əslində düzgün qiymətlənilmə düzgün deyil. Qiymətlənilmə düzgün olmaya bilər, yəni hər hənə subyektiv fikir. Amma. Yaxşı, belə qarşıqda, şef mənə 5 versə. Çox üzr istəyirəm, üzr istəyirəm Tofiq. Şef, bax, mən səsləndirmədə, yəni səs verəndə, yeməklərə baxdım bir-bir. Yəni özümünki daxil olmaqla öz fikrimi də bəyənmədim, yəni tam xoşuma gəlmədi. Bir dənə xoşuma gələn Ayda xanımın yeməyi oldu. Subyektiv olaraq mən fikrimi və normal bir qiymət olaraq da qiymət verdim. Amma, 3 özümə verdiyim bal. Tovi deyir ki, məsələn, 5 verəm lərdim. Amma mən özümə 5 vermədim. Çünki 5-ə layiq olmadım üçün 5 vermədim. Əgər layiq olsaydı, təbii mən də tutub özümə 5 verərdim. Dadını bilərdim. Burada bir dənə şey var da, mən layiq olduğuma görə bir yox. Sadəcə Toviqlə dəyişik düşdüyümə görə bir verirdim. O artıq mənlik deyil. Əslində, bir yeməyi mən səninki bildim, sənə 3 verdim. Elə bilirdim o sənə yeməyi. Hə, elə bilirdiniz çox maraqlıdır. Birinci pillədə Elyar bəy 25 balla, ikinci pillədə 3 iştirakçı, birlikdə 21 balladır. Tofiq bəy, Ayda xanım və Aybəniz xanım. 3 iştirakçı bir pillədəsiz.
Tofiq bəy, liderliyə yaxınlaşırsınız, amma iki iştirakçıyla eyni pilləni paylaşırsınız. Bugün mən günün lideri olacağım, mən bunu sizə əminliklə deyirəm. Növbə Ayda xanımdır. Görək Ayda xanım necə qiymətləndirəcək. Evet. Buyurun Ayda xanım. Masa arxasına keçən sonuncu iştirakçımız Ayda xanımdır. Ayda xanım. Bəli. Masa arxasına son olaraq siz əyləşdiniz. Və digər iki iştirakçıyla birlikdə eyni pillədəsiniz. Qiymətləmədən çox şey asılıdır. Öz yeməyinizi tapa biləcəksiniz. Deyə bilmərəm, tapa biləcəm. Çünki bənzərlik çox olduğu üçün haradasa indi ola bilər ki, tapa bilməyim. Amma əminəm ki, düşünürəm ki, çətin olmayacaq. Və Ayda xanımın gözləri bağlansın. Ayda xanım ilk növbədə özünün hazırladığı sarımsaqlı qayğınaqdan dadacaq. Bu mənim öz yeməyimdir. Əminsiniz Ayda xanım? Bəli, əminəm. Nədən bilirsiniz? Çünki mən həmişə bizdə belə bir şey var ki, mən yumurtanı həmişə pişirəndə qayğınağı. Mən yumurtaya çiçot biraz su qatıram ki, biraz boş olsun da, yumuşaq olsun, sərt olmasın. Bu yumurta da elədir. Sərt deyil, yumuşaqdır. Həm də dadı mən istədiyim kimi alınır. Onun üçün bilirəm ki, mənim yeməyimdir. Və bu yeməyə verəcəyiniz qiymət? Bu yeməyə verəcəyim qiymət 5-dir. Mən bugün öz yeməyimi tanıdım. Ondan tanıdım ki, mən həmişə yumurtanı çalarkən, mən yumurtaya az da olsa su qatıram. O, onu təmiz açmağına kömək eləyir və bir də ki, köpüklənməyinə kömək eləyir. Ona görə də mən öz yeməyimi tanıdım. Ayda xanım bu dəfə Tofiq bəyin əlinin ləzzətini qiymətləndirəcək. Necədir? Normaldır. Kimin hazırladığını düşünürsünüz? Bunu düşünürəm ki, çox qarışıqdır dadlar, inanırsınız, seçə bilmirəm. Düşünürəm ki, bunu Elyar hazırlayıb da. Elyar bəy hazırlayıb? Bu sizin öz hazırladığınız yemək ola bilər? O da ola bilər, çünki çox qarışıqdır. Və bu yeməyə verəcəyiniz qiymət? Bu yeməyə verə biləcəyim qiymət 4 bal. Ayda xanım mənə 4 verdi, o mənə 5 verməli idi. Çünki bizim yeməklərimiz də oxşar idi, bərabər idi. Həm də ki, eyni layiq idi bir-birinə. Əvvəlcədən də bizim söhbətimiz olmuşdu ki, əgər doğrudan da layiqli olsa, 5 verək bir-birimizə. Yox, layiqli olmazsa, aşağı qiymət verək, inciməyək bir-birimizdən. Ayda xanımın qiymətləndirəcəyi növbəti yemək Aybəniz xanımın yeməkdir. Necədir Ayda xanım? Çox şiddi. Şiddi olmağına baxmayaraq da biraz, bilmirəm, nəyəsə cadı gəlir, interes nəyə. Bir, necə demək belə, bir çox dadı gəlir. Yaxşı, yəni pis? Normal deyil. Və? Yəni, bu yemək kimin hazırladığını düşünürsün, ümumiyyət Ayda xanım? Mən düşünürəm ki, bu yemək Aybəniz xanım hazırlayıb. Və bu yeməyə verəcəyiniz qiymət? Mənim bu yeməyə verəcəyim qiymət 1 bal.
Ayda xanım mənə bir verdi. O artıq Tofiqin yeməyini bilirdi, o necədir Tofiqin yeməyi. Ayda xanım ən son Elyar bəyin hazırladığı yeməkdən dadacaq. Dadı tuzu normaldır, ama deyə bilməyəcəm ki, kim hazırlayıb. Çünki yenə nə deyirəm, dadları çox oxşadığı üçün seçə bilmirəm. Tofiqin yeməyi deyil. Onu bilirəm. Ama bilmirəm kimin yeməyidir, deyə bilməyəcəm kimin yeməyidir. Ama normaldır, duzu yerindədir. Dadı da normaldır, pis deyil. O dərəcədə də pis deyil. Və bu yeməyə verəcəyiniz qiymət? Mənim bu yeməyə verəcəyim qiymət 3 ballı. Ayda xanım mənə 3 verdi. Əslində bu mənim üçün gözlədiyim bir qiymət idi. Sağ olsun, təşəkkür edirəm. İştirakçının gözləri açılsa. Buyurun Ayda xanım, yerinizə əyləşin və verdiyiniz qiymətlərlə tanış olun. Öz yeməyinizi tapdınız. Ayda xanım. Əslində düz tapmışdı hamısı. Hamısını düz tapmışdı. Yalnız sonuncunu biraz. İkinci dəfə mənim, ikinci mənim yeməyim verilməsi idi. Sonuncunu da qarışdırdım. İkincini də çox qarışdırdım. İkinci mənim yeməyim verilməsi idi, düz tapmışdı. İkinci yeməyi əslində öz yeməyinizə çox oxşadırdınız. Həqi. Və o Tofiq bəyin yeməyidir. Sağ olsun, yenə 4 verin. Hədsiz çox oxşadır. Növbə mənimdir. Masar xastıdan mən keçirəm və son olaraq qiymətləndirmə mən tərəfdən olacaq. Və bütün yeməklərə obyektiv olaraq qiymət verəcəm. Şef aşbaz ilk növbədə Aybəniz xanımın hazırladığı sarımsaqlı qayğınağı qiymətləndirəcək. Fərqli görünüşlərdə olsa, dadlarına da baxaq. Bir. Dadı normaldır. Yalnız bişirilən vaxtı yumurtanın qapağının, yəni tavanın ağzı çox bağlanmadığından üst hissəsi tam bişməyib, biraz sulu kimi qalıb. Amma dad normaldır, tərəvəzlərdən düzgün istifadə olunub, duz düzgün vurulub, bir balaca duz əskerliyi var və bu yeməyə verəcəyim qiymət 4 baldır. Şef ədalətli qərarı verdi. Əgər həqiqətən mən birə layiq bişirsəydim, yəqin o bir verərdi. Görsünüz, birinci gündə olduğu kimi. O artıq 4 verdi bunu. Şefimiz indi də Elyar bəyin hazırladığı yeməyin dadına baxacaq. İki tərəfli bişmiş qayğanaq. Bu da normaldır. Yalnız bir tərəf həddindən biraz artıq qızardılıb. Dadı normaldır, yalnız həddən artıq qızardılıb və soğanlar doğranıldıqdan sonra düzgün qarışdırılmadığından, yəni qaymaqla yumurta düzgün qarışdırılmadığından dibinə yatmış və həmin yandıran yanığı səbəbi də elə olub ki, soğanlar dibə çöküb və orada yanma prosesi gedib. Bu yeməyə verəcəyim qiymət 4 baldır. Bu gün mən şefdən 4 aldım. Gözləyirdim bu qiyməti. Çünki çox həyəcanlıydım. Yəni onun verəcəyi qiymət mənim bu günə qalib olmadığımı göstərəcəyidi. Ekspertimiz bu dəfə Ayda xanımın hazırladığı təamı dadıb qiymətləndirəcək. Yeməyin görünüşündən də görünür ki, burada
sarı kökten ve paprikadan istifadə olunub. Ama yumurta düzgün karıştırıldığından köpmə vəziyyəti, yəni biraz şişkin vəziyyət alınıb. Və dadda da həmin ədviyyatlar hiss olunur. Ama yumurta çok yaxşı karıştırılıb, yaxşı köptürülüb, tavanın ağzı düzgün bağlanılıb ve temperatur düzgün seçilib. Pişmesi ve tərəvəzlərin doğranması her bir şey düzgün. Yalnız ədviyyatlar, benim qeyd etmediğim ədviyyatlar vurulduğuna göre bu yemeğe vereceğim qiymet 4 baldır. Bugün mən şefdən 4 aldım. Mənə də elə gəlir ki, yəni şef mənə yaxşı qiymət verəcəkdi. Yəni şef özü də qeyd elədi ki, mənim yeməyim çox dadlı idi. Sadəcə mən kənar şefin qeyd eləmədiyi ədviyyatdan istifadə elədiyimə görə şef mənə 4 verdi. Şefin ən son dəyərləndirəcəyi yemək Tofiq bəyin hazırladığı sarımsaqlı qayğanaqdır. Bu omletdə 6 hissə ətdən biraz artıq qızardılıb. Yemek duzlu çıxıb, ama duzluğu nəzərə almasaq, yemeğin ümumilikdə dadı çok yaxşıdır. Yalnız duzuna göre ve alt hissesinin biraz çok qızarıldığına göre bu yemeğe vereceğim qiymet 4 baldır. Şefin qərarı ilə razıyam, ama 5 gözlüyordum ben sözünü açıq şefdən. Ama bundan da razıyam, buna da şükür. O peşekar da o işin daha yaxşı yönlərini bilir. Son olarak, benim de qiymetlendirmemden sonra baxaq görək, Ləziz Dadın ikinci günündə lider kimdir? Birinci yerdə Elyar Bey 32 balla, ikinci yerdə Ayda Hanım 30 balla, üçüncü pillədə çok az bal fərqiyle Tofiq Bey 29 balla və nəhayət sonuncu pillədə 26 balla Aybəniz Hanımdır. Sabah eyni iştirakçılar eyni vaxtda, yalnız fərqli dadla, fərqli reseptlə və fərqli həyəcanla görüşmək ümidilə. Sağ olun. Yeməklərim dadlı tamlı, işi görüm bacarırsanlı, ham baxsın həyəcanlı, Xəzərdə başladı ləzir.